Vasif Məhərrəmli qızına tərbiyə verməsindən danışıb. Məlumatı keçməmişdən öncə kanala abunə olmağı unutmayın. Uşağa tərbiyəni ana verir. Atanın bunun üçün kifayət qədər vaxtı yoxdur. Uşaq da atanı nə qədər çox istəsə də, anaya bağlı olur. Axşam az xəbər verir ki, bu sözləri əməkdar artist Vasif Məhərrəmli Günün sədası proqramında deyib. Müğənni övladlarından qızı Əfşandan danışıb. Qız övladı böyüdükcə mahiyyətinə varırsan ki, çətinliklər var. Şükür, qızım ağıllı, başlı tərbiyəlidir. Zaman-zaman məndən küsür. Onu çox sıxıram. Bunun səbəbi odur ki, yaxşı olmasıdır. İstəyirəm gələcəyi parlaq və yaxşı olsun.